Asıl sizə söhbət eləyirəm, bu qıraqdan çəkil, çəkil. Bakıya gəlmişəm, o vaxtlarda da biz dədə-babadan o az yaskı tuvaletlərə öyrənən adamlarıq da, o unitaza olan yerə girəndə ölüq, aftafalı. Bir dəfə də unitazlı tuvaletə girib, üstünə çıxıb, əyağım soruşub, qolumsuna yerdə, sayın qolağa dönmüş, az qalaq olun. O, bu girmirəm. Bakıda sizdən yaxşı olmaq, bir dostunun önündə çörəksad idi o, gecə qaldıq, səhər zaftırqıda eləyib. Mən bildim ki, orada o tuvalet unitazdır da, girməyim, maşın xodiyi vəldən qoydum. O vaxt o Sidmoy mikrorayonunda zeytun bağı zat, orada barı da salçaq idi, balçaqlıqda olardı. Ora gəlb çatanda gördüm, ləngisəm şalvar batacaq. Barı da noxbanıb bir dənə zeytun divinə bilə təzəcə oturmuşdum ki, iki dəmir sənəli elə bil paraşüt ilə saldılar. Tarab gəlb çatdılar. Hə. Nağarsan, daha süfrədən ilə orada nə deyim, dedim, sıçıram, ayrı, heç nə deyəsi kimi də öylə. Onlar deyənin gördüm, maa iş düşür, ekolojiya, mekolojiya nə, şirvan baxlarıdır, bir dənə köynəyimlə şirvan çıxardı, verdim ki, ay qədər, qəblə əl açdıcam, dəyişənəyimdə yoxdur, məcbur olub oturmuşam, elə bilin, görməmsə, o zaman bir şirvan da sizin pulu. Dedi, görmürsən, iki nəfər o çörək yemağa gəyəcək. Dedim, mən sıçmasam nə yiyəcək idi?